Bugünkü nağılımızın adı Çəpiş. Bir həyətdə balaca bir çəpiş yaşayırdı. Onun buynuzları təzəcə çıxmışdı. Çəpiş buynuzları ilə fəxr edirdi. Onları hamıya göstərmək istəyirdi. Kimi gördü, yanına qaçıb deyirdi. Buynuzlaşmaq istəyirəm, gəl buynuzlaşaq. Bir dəfə çəpiş Hint toyuğuna yaxınlaşdı. Yerində atılıb düşərək dedi. Gəl buynuzlaşaq. Hint toyuğu lələklərini qabartdı. Quru, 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 quru. Məndən uzaq dur. Bunu deyib, o özündən razı halda çəpişdən uzaqlaşdı. Çəpiş Hint toyuğundan aralanıb donuza tərəf üz tutdu. Gəl buynuzlaşaq. Donuz burnu ilə torpağı eşə-eşə dedi. Əl çək məndən. Səninlə oynamağa mənim vaxtım yoxdur. Çəpiş qoca qoyunun yanına qaçdı. Gəl buynuzlaşaq. Məndən kənar dur, deyə qoyun çəpişə güldü. Səninlə buynuzlaşmaq mənə yaraşmaz. Bu vaxt çəpiş hasarın yanında eşələnən küçüyü gördü. Sevincək onun yanına gəlib dedi. Küçük qardaş, gəl buynuzlaşaq. Gəl, gəl. Deyə küçük də sevindi və çəpişin ayağını bərk dişlədi. Dayan. Deyə çəpiş ağladı. Mən buynuzlaşmaq istəyirəm, bəs sən nə edirsən? Mən isə dişləmək istəyirəm. Av, av. Deyə küçük cavab verdi və çəpişi bir də dişlədi. Əziz uşaqlar, bəs siz necə edərdiniz? Sizinlə oynamaq istəyən dostlarınıza ziyan vurardınızmı?